Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi qeyri-iş günlərində xidmətin təşkili ilə bağlı əhaliyə müraciət edib. Qafqaz İnfo xəbər verir ki, Qurban Bayramı ilə əlaqədar qeyri-iş günlərində polis, o cümlədən Dövlət Yol Polisi gücləndirilmiş iş rejimində xidmət aparacaq. Qeyri-iş günlərində nəqliyyat vasitələri sahiblərinin və sürücülərin asudə vaxtlarının daha çox olması nəzərə alınaraq nəqliyyat vasitələrinin texniki baxışdan keçirilməsi üçün paytaxtın Sabunçu və Qaradağ rayonları ərazisində yerləşən texniki müayinə mərkəzləri 24 saat, habelə nəqliyyat vasitələri ilə bağlı qeydiyyat hərəkətlərinin aparılması və təyin olmuş imtahanların keçirilməsi məqsədi ilə Baş Dövlət Yol Polisi İdarəsinin Qeydiyyat İmtahan İdarəsi, eləcə də Respublikanın digər şəhər və rayonlarındakı regional qeydiyyat imtahan və texniki baxış şöbələri bayram günləri saat 9:00-dan axşam 18:00-a qədər fasiləsiz olaraq fəaliyyət göstərəcək. Nəqliyyat vasitələrinin sahibləri və sürücülər asudə vaxtlarını və yaradılmış imkanları dəyərləndirərək istər qeydiyyat imtahan, istərsə də texniki baxışla bağlı adi iş günlərində olduğu kimi Dövlət Yol Polisinin aidiyyatı qurumlarına müraciət edə bilərlər deyə qeyd olunub.